Müğənni Ceyhun Qala yaxın dostunun, adaşının özəl və gözəl günündə onun yanında olub tək qoymadığı bir yana qalsın. Üstəlik bəydən maraqlı bir sual da soruşub. Həyəcanlısan, hər halda toy gündə olmur ki, Ceyhun. Əlbəttə ki, həyəcanlı olacaq. Dəyərli dostlar, dəyərli izləyicilərim, müasir dövrümüzdə görürsünüz də, bəy gəlin, bax belə yaraşıqlı olur. Maşallah, maşallah. Necəsən, hörmətli? Təşəkkürlər, Ceyhun, adaş. Gözəl həyəcan, insan. Həyəcanlısan? Çox. Niyə? Çox biz, biz buradayıq, məsələn də, valideynlərin şükür Allaha buradadır. Dostlarım buradadır. Niyə həyəcanlısan? Allah sizi xoşbəxt eləsin. Allah sizi qoşa addımlamağı hər zaman sizə qismət eləsin. Amin.